Ağcabədi rayonunun Yuxarı Qiyamədinli kəndi Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi zamanı ən çox zərər çəkən yaşayış məntəqələrimizdən biridir. Təmas xəttinə yaxın məsafədə yerləşən bu kəndi 1993 və 1994-cü illərdə Ermənistan silahlı birləşmələri iki dəfə işğal etsə də, Azərbaycan ordusu tərəfindən düşməndən azad olunub. Kəndi tərk etməyə məcbur qalan ermənilər evləri yandıraraq hər tərəfə mina bastırıblar. Öz doğma yurdlarına qayıdan kənd sakinləri ötən dövrdə həm ermənilərin bastırdığı minalardan, həm də yaşayış məntəqəsinin tez-tez atəşə tutulmasından əziyyət çəkirlər. Onlar atəşkəsi pozurlar. Pozduqlarına baxmayaraq heyvandarlığımız, əkinçiliyimiz inkişaf edir. Biz əkin sahələrimizdə taxıl, pambıq, çuğundur və bostan bitkiləri əkirik. Dövlətimizin qayğısı sayəsində kəndimizə asfalt yol çəkildi, elektrik dirəkləri dəyişdirildi. Kəndimizdə müasir tipli 640 nəfər yerlik tam orta məktəb inşaat oldu. Poç binası, hal-hazır ki, vaxtda müasir həkimxana və internet klub fəaliyyət göstərir. Qaz işıq fasiləsiz olaraq fəaliyyət göstərir. Atəşkəsin tez-tez pozulmasına baxmayaraq məktəbdə dərslər öz ahəngi ilə gedir. Burada 651 şagirdin təlim tərbiyəsi ilə 55 müəllim məşğul olur. Atəşkəs rejimi daim pozulub. Buna baxmayaraq biz məktəbə fəal gəlib gedirik. Bu bizə heç bir maneəçilik törətmir. Baxmayaraq ki, cəbhə xəttinə yaxın yerləşirik. Mən yəni qorxmuram heç nədən və burada işləmək mənim üçün çox xoşdur. Elə cəbhə xətti olduğuna görə, belə bir yerdə işlədiyimə görə mən çox şadam. Buradakı insanlar, insanların qonaqpərvərliyi, məktəbin gözəl şəraiti, uşaqların intellektual səviyyəsi, intellekti çox yaxşıdır. Hər şey yüksək səviyyədədir. Hazırda Yuxarı Qiyamədinli kəndində yaz tarla işlərinin qızğın çağıdır. Əkin sahələrinin bir hissəsi təmas xəttinə yaxın olduğundan düşmən traktor və digər texnikaları mal qaranı atəşə tutur. Lakin ermənilərin təxribatları sakinləri qorxutmur. Əkin sahələrimizdə yoncadır, pambıqdır, çuğundurdur, taxıldır, əkirik. Sahi ilə məşğul olur təsərrüfatla. Amma tez-tez erməni düşmənlərimiz atəşə məruz qoyur bizim əhalini, kəndimizi. Amma buna baxmayaraq yenə öz əkin işimizlə məşğul olur. Yuxarı Qiyamədinli kəndi 25 ildir erməni təxribatı ilə üz-üzədir. Lakin kənddə həyat hər zaman öz axarı ilə davam edir. Buna səbəb isə kəndin dövlətimizin hər tərəfli qayğısı ilə əhatə olunması, əhalinin yurda, torpağa bağlılığı, Azərbaycan ordusuna və Ali Baş Komandana olan böyük inamıdır. Xanım Nağıyeva, Tahir Əməmmədov, Əfqan Poladlı, Azərtac, Ağcabədi.